Çox gözəldi. Mən də 45-ci bölümdən bu Seydala dəvət aldım. 45-ci bölümdən girdik Qarabaşaq olaraq. Mənim üçün həqiqətən çətin də olsa bu ilk dəfə idi. Yəni belə bir iştirak edirdim belə bir çəkilişdə. Amma çətin də olsa çox gözəldi. Yaxşı dostlar qazandıq. Bugünkü bu tədbirimiz də çox maraqlı oldu. Sizə təşəkkür edirəm. Elnur qardaşımıza təşəkkür edirəm. İnşallah indi Alataron serialına da Allahın izniyle dəvət almışıq. Orada da çalışdığımız qədər, bacardığımız qədər çalışacağıq ki, daha gözəl, daha yaxşı alınsın, daha təbii, daha maraqlı olsun. İndi nə dərəcədə tamaşaçıların yaddaşında qaldıq. Amma bundan bu dəfə inşallah bu Alataron serialında çalışdığımız qədər daha bir bacardığımızdan da daha artıq çalışacağıq ki, daha maraqlı olsun. Əvvəla təşəkkürümü bildirirəm. Çətin Əl serialının birinci bölümündən ta sonuncu 50-ci bölümünə kimi Elnur bəy